Salam uşaqlar, yeni mövzu molüsklar tipi. Bugünkü təlim nəticəsində siz molüsklarin müxtəlifliyi haqqında mülahizələri şərh edəcək, molüsklara aid olan müxtəlif növləri fərqləndirməyi bacaracaqsınız. Molüsklar tipli nümayəndələrinə həm su hövzələrində, həm quruda rast gəlmək olar. Tipə 130 minə qədər növ aiddir. Adətən əksər molüsklarin bədəni baş, gövdə və ayaqdan ibarətdir. Molüsklarin bədəni xaricdən kirəc çanaqla örtülür. Müxtəlif molüsklarin çanaqları quruluşuna, rənginə, formasına, spiralın burunlarına, əhəmiyyətinə, möhkəmliyinə görə bir-birindən fərqlənir. Belə fərqlər molüsklarin həyat tərzi ilə əlaqədardır. Çanaq daxildən manti qatına keçir. Manti molüsklarin dəri törəməsi hesab olunur. Yunancadan tərcümədə mantion örtük, bürüncək deməkdir. Manti ilə bədən arasında qalan boşluq manti boşluğu adlanır. Bəzi suda yaşayan molüsklarda manti boşluğu daxildən kirpikli epiteli hüceyrələri ilə əhatə olunur ki, onlar da burada su cərəyanı yaradır. Molüsklar öz quruluşuna görə 3 əsas sinifə bölünür. İki taylı molüsklar sinifi, qarın ayaqlı molüsklar sinifi və baş ayaqlı molüsklar sinifi. Qarın ayaqlı molüsklar sinifi. Sinifin nümayəndələrində adətən bədən, baş, gövdə və əzələvi ayaqdan ibarətdir. Əzələvi ayaq bədənin qarın hissəsində yerləşdiyinə görə sinif məhz qarın ayaqlı molüsklar adlanır. Sinifə göl ilbizi, tənək ilbizi, çılpaq ilbiz, makara ilbizi, bağ ilbizləri aiddir. Ən geniş yayılmış nümayəndəsi göl ilbizidir. Göl ilbizi suda adətən bitkilərin üzərində həyat tərzi keçirir. Bədənin ölçüsü 3-4 cm-ə qədər olur və bədən, baş, gövdə və əzələvi ayaqdan ibarətdir. Baş hissədə bir cüt lamisə çıxıntıları və onların dibində olan bir cüt göz yerləşir. Bədən xaricdən burumlu, spiralvari çanaqla örtülür, çanağın sağ hissəsində tənəffüs dəliyi yerləşir. İki taylı molüsklar sinifi. İki taylı molüsklar sinifinin nümayəndələrində bədən xaricdən iki taydan ibarət çanaqla örtülür. Məhz buna görə bu sinif iki taylı molüsklar sinifi adlanır. Sinifə anadonta, midya, stridya, gəmi qurdu, mirvari ilbizləri aiddir. Anadontanın bədən uzunluğu 10 cm-ə qədər olur. Adətən suyun dibində yarıya qədər quma batmış vəziyyətdə oturaq həyat tərzi keçirir. Anadontanın çanağı daxildən xüsusi parlaq sədəf qatı ilə örtülür. Anadontanın çanaqları bir-birinə 2 ədəd qapayıcı əzələlər vasitəsilə bağlanır. Və burada bədənin arxa hissəsində giriş və çıxış sifonu yerləşir. Çanaq aralananda əzələvi ayaq buradan bayıra çıxa bilir. Baş ayaqlı molüsklar sinifi. Bu sinifin nümayəndələri digər molüsklardan fərqli olaraq daha mürəkkəb quruluşa malikdir. Bədən adətən baş, gövdə və qolcuqlara çevrilmiş ayaqlardan ibarətdir. Məhz buna görə sinif baş ayaqlılar sinifə adlanır. Sinifə osminoq, yəni 8 ayaq, kalmar, naitilius, arqonavt, karakatis və başqa nümayəndələr aiddir. Uzaq şərq kalmarı da baş ayaqlı molüsklar sinifinə aiddir. Bədən, baş, gövdə və 10 ədəd qolcuğa çevrilmiş ayaqdan ibarətdir. Və bu qolcuqların ikisi daha uzun olub, qidalanmağa, şikarı tutmağa xidmət edir. Qolcuqlar daxil hissədən çoxlu sormacılara malikdir. Molüskün baş hissəsində yaxşı inkişaf etmiş mürəkkəb göz və buynuz çənələrdən əhatə olunmuş ağız yerləşir. Molüsklarda çanaq qalıq halındadır və bədənin kənarında üzgəclər yerləşir. Kalmarda, digər molüsklarda bədəndə dəridə xüsusi pigmentlər vardır ki, bunların hesabına baş ayaqlılar rəngini dəyişə bilir. Məhz bu rəng dəyişmə qabiliyyəti onları ətraf mühitə daha da uyğunlaşdırır. Kalmarlar aktiv həyat tərzinə uyğunlaşmış canlılardır. Onlar hərəkət edən zaman su bədən boşluğuna dolur və bədən boşluğundakı xüsusi əzəllərin hesabına sürətlə bədəndən püskürdülür və bu zaman yaranan itələmə qüvvəsi hesabına kalmarlar reaktiv hərəkət edir.
Mollusqların müxtəlifliyi və rolu. Mollusqlar təbiətdə mühüm rol oynayır. Onların bəziləri üzvü qalıqlarla qidalanaraq təbiətdə sanitar rolunu oynayır. Eyni zamanda mollusqlardan insanlar və heyvanlar qida kimi istifadə edirlər. Mollusqların əti öz qida əhəmiyyətinə görə heç də mal ətindən geri qalmır. Hər il dünyada 1,5 milyon tona qədər baş ayaqlı mollusqlar, 800 min tona qədər iki taylı mollusqlar ovlanılır. Hətta Fransada süni tənək ilbizləri yetişdirilir. Eyni zamanda mollusqlardan müxtəlif mirvarilər, sədəf alınır və bunlardan müxtəlif bəzək əşyalarının düzəldilməsində, saatların, mücrülərin bəzədilməsində istifadə olunur. Son zamanlar onların həddindən artıq ovlanması bəzi növlərinin nəsli kəsilmək təhlükəsi yaradır. Dünyada ən iri mirvari, çəkisi 450 karat olan mirvari Londonda saxlanılır. Gəlin mövzu ilə bağlı bir neçə tapşırığa baxaq. Bədən, baş, gövdə və ayaqdan ibarətdir. Bu, qarınayaqlı mollusqların xüsusiyyətidir. Bədən gövdə və ayaqdan ibarətdir. Bu isə iki taylı mollusqlara aid xüsusiyyətdir. Ayaq qolcuqlara çevrilmişdir. Baş ayaqlı mollusqlar. Çanaq iki taydan ibarətdir. İki taylı mollusqlar. Parazit yastı qurdların aralıq sahibidir. Qarın ayaqlı mollusqlar. Biz keçən dərslərdə qeyd etmişdik ki, qaraciyər sorğusunun aralıq sahibi məhz göl bizi hesab olunur. Reaktiv üsulla hərəkət edə bilirlər baş ayaqlı mollusqlar. Mollusqları siniflərə görə yerləşdirək. Çılpaq ilbiz, qarın ayaqlı mollusqlar, tənək ilbizi, qarın ayaqlı mollusqlar, kalmar, baş ayaqlı mollusqlar, sədəf ilbizi, iki taylı mollusqlar, səkkiz ayaq, baş ayaqlı, midya, anadonta, iki taylılar sinifinə, göl ilbizi, qarın ayaqlı mollusqlar sinifinə aiddir. Beləliklə uşaqlar, bugünkü mövzumuz bu qədər. Dərsi diqqətlə oxuyun, sağlamlığınızın qeydinə qalın. Hələlik! Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu keçilən mövzulara aid hesablamalardır. Gəlin, keçdiyimiz mövzulara aid hansı hesablamaları aparmışıq, onları bir daha təkrar edək. Deməli, birinci, valentliyə aid hesablamalar. Yadınızdadırsa, dedik, valentliyə əsasən formulu düzəltmək üçün elementlərin kimyəvi işarələri yazılır. Sonra yuxarıda rum rəqəmindən valentlikləri yazılır və valentliklərə əsasən ən kiçik ortaq bölünən tapılıb, hər birinin valentinə bölüb indeksinə yazılır. 7 ilə 2-yə ən kiçik ortaq bölünən 14 olacaq. 14-ü 7-yə böləndə 2, 14-ü 2-yə böləndə 7 düşür. Biz valentliyə əsasən formulu təyin etdik. İndi formula əsasən valentliyi müəyyənləşdirək. Bunun üçün maddənin kimyəvi formulunu yazırıq. Hansı elementin valentini biliriksə, onu yazırıq. Oksigen bilirsiniz ki, birləşmələrdə 2 valent göstərir. Sonra oksigenin indeksini valentinə vurub, kükürdün indeksinə bölürük. Burada indeksi yoxdursa, elə hasil bunun valenti olacaq. 3 dəfə üçün 6, deməli burada kükürdün valenti 6 olacaqdır. İndi kimyəvi formullara əsasən hesablamalar aparaq. Uşaqlar, kimyəvi formullara əsasən maddələrin nisbi molekul kütləsini, elementlərin kütlə nisbətini, maddədəki elementlərin kütlə payını hesablamaq olar. Gəlin, buna aid bir nümunəyə baxaq. Etan maddəsində atomların say nisbətini, maddənin nisbi molekul kütləsini, maddədə elementlərin kütlə nisbətini və kütlə payını hesablayın. Əvvəlcə, maddədə C2H6 atomların say nisbətini tapıraq. Karbonun sayı 2-dir, hidrogenin sayı 6-dır. Bu, indekslərin nisbəti kimi yazılır. Maddənin nisbi molekul kütləsini hesablasaq, nisbi molekul kütləsi MR ilə işarə olunur. Formulu yazırıq, bərabərdir.
Karbonun nisbatı kütləsi 12'dir. İçini vururuq 12'yə. Üzərinə gəlirik. Hidrogenin sayı 6'dır. Atom kütləsi 1'dir. 1 vurulsun 6. Bu bizə verəcək 30. Deməli, bu maddənin, bunun adı etan maddəsidir. Etan maddəsinin nisbi molekul kütləsi 30'a bərabərdir. İndi burada elementlərin kütlə nisbətinə baxaq. Kütlə balaca M-dən işarə olunur. Karbonun hidrogenə nisbəti bərabər olur. Sanki burada üstə gəl işarəsi əvəzində bir nisbət yazacaq. Atomun sayını nisbi atom kütləsinə vururuq. 2 vurulsun 12, sonra nisbət yazırıq. Hidrogenin sayı 6'dır, 6 vurulsun 1 bərabərdir. 24'ün 6'ya nisbəti. O da bizə verəcək 4'ün 1'ə nisbəti. Yəni, burada elementlərin kütlə nisbəti 4'ün 1'ə nisbəti kimidir. İndi burada kütlə payını hesablayaq. Kütlə payını hesablamaq üçün nisbi molekul kütləsini 100% götürürük və tərkibdə olan hər bir elementin kütlə hissəsinin neçə faiz olduğunu hesablayırıq. Bunun üçün yazırıq, omega faiz karbon bərabərdir. Karbonun kütlə hissəsini 2 vur 12-ni bölürük nisbi molekul kütləsinə. Nisbi molekul kütləsini 30 hesablamışdıq. Vururuq 100%-ə. Bərabərdir 80%. Qalar burada iki element iştirak edir. Ona görə birinin kütlə payını tapırıqsa, o birinin kütlə payına bundan çıxanda olacaq 20%. 20% hidrogen olur. Kalsium X, kükürt Y və oksigen Z birləşməsində kalsium kükürt və oksigenin kütlə nisbətləri 5-in 4-ə, onun da 8-ə nisbətidir. Birləşmənin kimyəvi formulunu müəyyən edin. Yadınızdadırsa, dedik ki, kimyəvi formulu tapmaq üçün istər elementlər kütlə nisbəti ilə verilsin, istər kütlə payı ilə verilsin, istər kütlə ilə verilsin. Verilənləri həmin elementlərin nisbi atom kütləsinə bölüb atomların say nisbətini tapırıq. X-in Y-ə, onun da Z-ə nisbəti bərabər olur. Kalsium 5 verib kütlə hissəsi. Bölürük kalsiumun nisbi atom kütləsinə. Kükürt 4 verilibdir. Onu da bölürük 32-yə. Oksigen 8 verilib. 8-də bölürük oksigenin nisbi atom kütləsi 16-ya. Məxrəcləri 8-ə ixtisar eləsək, onu da alırıq. 5-in 5-ə nisbəti, 4-ün 4-ə nisbəti və 8-in 2-yə nisbəti. O da bizə verəcək 1-in 1-ə, onun da 4-ə nisbəti. Biz atomların say nisbətini tapırıq və buna görə formulu təyin edirik. Kalsium 1 atomdur, kükürt 1 atomdur, oksigen 4 atomdur. Kalsium sulfat olur həmin birləşmənin kimyəvi formulu. Uşaqlar, mol molyar kütlə anlayışından tanışsınız. 1 mol, altdan %2, 10 üstü 23 sayda hissəci olan maddə miqdarıdır. 1 molun kütləsi molyar kütlə adlanır. Molyar kütlədə ədədi qiymətsə nisbi molekul kütləsinə bərabərdir. Lakin molyar kütləsinin vahidi qram bölünsün moldur. Molyar kütlə maddə kütləsinin maddə miqdarına nisbətinə bərabərdir. Burada maddə miqdarını hesablayanda kütləni molyar kütləyə bölürük və yaxud kütləni tapanda maddə miqdarını molyar kütləyə vururuq. Bu sxemdən istifadə etsəniz daha rahat olar. Yəni, bir molda bu qədər sayda molekul var, bu qədər sayda molekulun kütləsi nisbi molekul kütləsi qədər qramdır. Mol verilərsə, hissədiklərin sayını hesablamaq üçün onda molu vururuq Avogadro ədədinə. Avogadro ədədi 6-dan %2, 10 üstü 23 sayı deməkdir. Burada molu hesablasaq, yəni hissədiklərin sayı verilərsə, onun neçə mol olduğunu hesablamaq üçün verilən sayı Avogadro ədədinə bölürük. Gəlin belə bir məsələyə baxaq. 0,1 mol XO və 0,6 mol XS birləşmələrinin kütlələrinin cəmi 60 qramdırsa, X elementinin nisbi atom kütləsini hesablayın.
Üçlə bərabər olur. M bərabərdir. New vurulsun. Malyar kütlə. Onda biz 0-10'da 1 vol x10'un kütləsini hesablasaq, yazırıq 0-10'da 1 vurulsun. X'i bilmirik, atom kütləsi neçədir? Bu şəkildə yazırıq. 16 üstə gələk. 0-10'da 6'ını vuracaq. X üstə gəl. Şükürdün nisbə atom kütləsi 32'dir. Bərabərdir 60'a. Burada əgər hesablasaq x-i, bu tənlikdən x bərabər olacaqdır 56'ya. Deməli, x-in nisbə atom kütləsi 56'ya bərabər olacaqdır. Avogadro qanunu mövzusunda öyrəndiniz ki, maliyar həcim 22.4 litrdir. Maliyar həcim verilən həcmin maddə miqdarına nisbətinə bərabərdir. Bu düsturdan istifadə edərək maddə miqdarını da hesaplamaq olar. Eyni zamanda maddə miqdarı verilərsə həcmi hesaplamaq mümkündür. Yəni, istənilən maddənin bir molunda bu qədər molekul var. Bu qədər molekulun kütləsi nisbi molekul kütləsi qədər qramdır. Əgər maddə qazdırsa, onda bir molun həzmi 22.4 litrə bərabərdir. 22.4 litr qazın kütləsi də nisbi molekul kütləsi qədər qramdır. Bu deyilənlərə əsasən hər bir normal şəraitdə hər bir qazın sıxlığını və nisbi sıxlıqlarını hesablamaq olar. Sıxlığı hesablamaq üçün verilən qazın molekul kütləsini 22.4-ə bölürük. Və yaxud müxtəlif maddələrə görə nisbi sıxlığı hesablasaq, verilən qazın molekul kütləsini həmin maddələrin nisbi molekul kütləsinə bölürük. Məsələn, hidrogenə görə nisbi sıxlıq verilən qazın molekul kütləsinin 2-yə nisbətinə bərabər olur. Havaya görə nisbi sıxlığı hesablasaq, verilən qazın molekul kütləsini havanın orta molekul kütləsi 29-a bölürük. Gəlin belə bir məsələyə baxaq. Sıxlığı metanın sıxlığından 2 dəfə çox olan qazın 9.6 qramının həcmini hesablayın. Normal şəraitdə hesablayacaq və bunu litrlə hesablayacaq. Uşaqlar, dərslərinizdə öyrəndiniz ki, maddələrin sıxlıq nisbəti orada molekul kütlələrinin nisbətinə bərabərdir. Deməli, əgər burada qazın sıxlığı metanın sıxlığından 2 dəfə çoxdursa, metanın molekul kütləsi 16'dır. Onda verilən qazın molekul kütləsi 16 vurulsun 2, 32'yə bərabər olacaqdır. 32 1 molun kütləsidir. Onda istənilən qazın 1 molun kütləsi nə qədərdirsə, onun həcmi 22.4 litrə bərabər olur. 32 qram 22.4 litrdirsə, onda 9.6 qram x litrdir. X də buradan hesablasaq, bərabər olur. 6.72 litr. Qaz qarışığının orta molekul kütləsini hesablamaq üçün onda əgər bu molla verilərsə, həcmlə verilərsə, həcm payına görə verilərsə, hər birinin o verilənləri vururuq molekul kütlələrinə, topluyuruq və verilənlərin cəminə bölürük. Molla verilərsə molların cəminə, həcmlə verilərsə həcmlərin cəminə, həcm payına görə verilərsə biz onu yüzə bölürük. Və yaxud bir qazın verilən həcminin digər qazın verilən həcmindən nə qədər ağır olduğunu hesablamaq üçün MX-in MY-ə nisbəti bərabərdir. Həmən verilən qazın molekul kütləsini həcminə vurub, digər qazın molekul kütləsini həcminə vurub onun nisbətini tapırıq. Gəlin belə bir məsələyə baxaq. 84 ml azot monoksidin tamamilə azot dioksidə oksidləşməsi üçün neçə ml hava sərf olunur? Havada oksigenin həcm payını 21% qəbul etməli. Uşaqlar, həcm nisbətlər qanununa görə əgər reaksiyaya girən maddələr və alınan maddələr qazdırsa, onların həcm nisbətləri ilə əmsalların nisbəti kimi götürülür. Yəni, 2 həcm azot monoksid, 1 həcm oksigenlə reaksiyaya girir və 2 həcm azot dioksid alınır. Onda elə bunları həcm nisbəti kimi götürsək, burada mililitrlə verilir. Yəni 2 mililitr NO, 1 mililitr oksigenlə reaksiyaya girirsə və 84 mililitr
N-O neçə mililitr oksigenlə reaksiyaya girəcəkdir? Burada X bərabər olur 42 mililitrə. Deməli, biz lazım olan oksigeni tapdıq. İndi havanın neçə litr lazım olduğunu hesablayırıq. Havada burada yazılıb oksigenin həcm payını 21% götürməli. Yəni, 100 mililitr havada 21 mililitr oksigen var. Bəs onda 42 mililitr oksigen lazım olarsa neçə mililitr hava götürmək lazımdır? X bərabərdir 200 mililitr hava lazım olacaqdır. Əziz şagirdlər, dərsimiz bu qədər. Pandemiya dövründə özünüzü, ətrafınızdakıları qorumaq üçün sosial məsafəni saxlayın, maska geyməyi unutmayın. Eyni zamanda əllərinizi tez-tez yuyub spirtlə dezinfeksiya edin. Sağ olun, sağlıqla qalın. Hello, dear seventh graders. I welcome all of you in my today's lesson. Today we are starting Unit 6, and the topic of our today's lesson is Mother Earth. We'll be talking about our mother that gives us shelter, the food on the table, the clothes we wear, the sunshine, the wind, and the cool, fresh air. Let's start with vocabulary section with word file. So, worthwhile. Worthwhile, important, enjoyable. Humans, people, men. Survive, to continue to live, to exist. Overloaded, having much load, burden. To strive, to try very hard to achieve something, to achieve your goal. Mother Earth, dear children, do you know how old Mother Earth is? Our Mother Earth is 4,600 million years old. The sunshine on the Earth, the wind blows on it, the rain falls on it, and your world is all around you. You can see many interesting things in the world, and keep your eyes open. If you look around, what can you see? You can see the blue sky, the sunshine, the black night, the stars, hills, mountains, plains, then meadows, deep valleys. You can also see blue oceans, seas, rivers, waterfalls, springs too. Men have lived on the earth for 35,000 years, but we have changed our planet in many ways. Many things that we have done are good for our Earth. Unfortunately, many other things that we have done are bad for our planet, are very dangerous for our planet. On the one hand, we create, we invent, and on the other hand, we destroy. The reserve side of the medal, a man is a creator, a man is a destroyer. Today, we'll be talking about what Earth is for us, and what should we do in order to protect our Mother Earth, to save it, to make it clean, and to save it for our people, for our children, for coming generations. Dear students, let's speak about trees. As you know that trees take an important place in our lives. They can help us in many different ways. Trees give us shelter, they give us wood, fuel, and we can take paper, wood, fruits, and rubber from trees. They also give us daily items such as medicines, detergent, and cosmetics. But unfortunately, people cut down trees. Between 1999 and 2015, the world lost about 129 hectares of forests. You see, it's very big figure. Forests give us oxygen. They control the world weather, and they absorb carbon dioxide and they release oxygen. Forests are very important for us. Unfortunately, people cut down trees. People cut down trees for different purposes.
for paper, for making furniture, for warming their houses in the villages, for example, or for different purposes, for example, starting cattle farms. And as a result of deforestation, of cutting down trees, many species of animals, of birds, insects, reptiles lose their habitat. They run to other forests to start a new life. Unfortunately, they can't adapt to new surroundings and they are disappearing. And dear students, now let's watch the video and let's listen to students. They will tell us about what problems our Mother Earth is facing today. Around the Earth, there is a special type of oxygen which is called ozone. Ozone is important because it stops ultraviolet radiation coming from the sun. As you know, nowadays factories and many aerosol sprays destroy it, and they have made a very big hole in the ozone layers. Too much ultraviolet radiation coming from the sun enters the Earth, which is dangerous and can cause cancer. People destroy our green forests. They cut down millions of trees. Many types of birds, animals, and plants lose their homes and they disappear. Do you know how useful and important the trees are? Yes, of course. They help to produce oxygen and keep the ecological balance in the nature. Look at the streets of our city. How many cars do you see? In most cities, you can drive your car on certain days. In other places, they used public transport, buses, and electric cars. Cars and buses send a lot of smoke into the air, which we breathe. Factories and plants also pollute the land and the water, and people sometimes throw their rubbish into the rivers, seas, and lakes. As a result of it, many rivers and lakes become dirty, and some of them become dead. Well, as you have heard children talk about water pollution, unfortunately, people throw their litter into the water. Unfortunately, a lot of factories, plants, they pour their industrial waste into the seas, rivers, oceans. We should stop water pollution. And what can we say about land pollution? As you have heard, many people throw their litter, their garbage on the land, and they contaminate our nature, our Mother Earth. And about air pollution, we can speak that a lot of factories, plants send smoke into the air, and the cars, airplanes release fumes into the atmosphere. And people use pesticides, they use aerosols, and unfortunately, as you see, as a result of it, we can see a big hole in the ozone layer, and ozone layer protects our Earth from the direct rays of the sun from ultraviolet radiation. Now, dear students, let's listen to students what solutions they would like to give us, how we can help our Mother Earth. It's important to conserve and preserve nature and wildlife. Stop hunting animals. Live in harmony with nature. Recycle bottles and paper. Recycle garbage to reduce land pollution. Make old jeans into a cool bag. Use old newspaper for art projects. Reduce cutting down trees. Go green and plant many trees. Reuse many things such as jars, bags, and boxes. Give your old gloves to other people. Stop water pollution. Don't throw your litter into the water. Factories and plants must stop pouring their industrial waste into the water. Substitute goods that can only be used once. The goods are more durable. Also, examine so that we only use things environmentally friendly. For example, instead of plastic bags, use a basket when shopping. Use filter in plants and factories. Filtration helps many industrial operations flow smoothly and efficiently. We should use alternative energy. New energy sources like wind and solar power won't pollute and will never run out. Use less energy, paper, or water, ride the bike or walk to use less gasoline. We must take good care of our Mother Earth. It gives us everything, shelter, food, life, and our duty is to protect it, keep it clean, make a better place to live. Well, dear students, we have listened to students, to their solutions, and we have to fill in this chart.
So what is the Earth? We know that Earth is a planet. The world is around us, and all these beautiful things, all this beauty is around us. The Earth is 4,600 million years old. And what has happened to the Earth? What has happened to the Earth? We know that people destroy our green forests. They cut down millions of trees. Factories and plants are also polluting the land and the water. And people throw their rubbish into the rivers, seas and lakes. Cars and buses send a lot of smoke into air, which we breathe in. Okay? And what are the results? You know, many types of animals, birds, plants, lose their homes and they disappear. Many rivers and lakes become dirty and some of them become dead. They have made a very big hole in the ozone layer. Too much ultraviolet radiation coming from the sun enters the earth, and which is very dangerous and can cause cancer, skin cancer, and all other diseases. What should we do? I think you have heard the children's solutions. We should reduce cutting down trees. We should plant trees and go green. We should stop pollution, keep water clean, recycle the garbage, reuse all things, use filters in the plants, use electric cars, alternative energy, and use solar panels. These are solutions, okay, my dear students? Now, let's continue. Well, we have exercise number 3. We have to find the correct synonyms and antonyms for the words given in the table. So which adjectives we have? Great, fresh, safe, dirty, polluted, bad, wonderful, brilliant, early, strong, fine, interesting, dull, cold, terrible, careful, warm. Overloaded, synonym can be full, yes? Antonym, empty. Great, synonym huge, big, enormous, large, and antonym little, small, tiny, weak. Fresh, clean, pure. Antonym, opposite, old, polluted. Safe, synonym harmless, and antonym unsafe, dangerous. Dirty, synonym filthy, gross, messy, and antonym clean, pure. Then words polluted and synonyms contaminated. Antonyms cleaned or purified. Bad, not good. We can say once we speak about personality, we can say negative character, for example. And opposite, good, positive. Well, let's continue. Then wonderful, amazing, fantastic, excellent. Antonyms terrible, awful, miserable. Beautiful, synonym nice, pretty. Antonym ugly. Early, synonyms we can say previous, initial, recent, and antonym late or future. That depends on the context. Strong, powerful, mighty, and antonym weak. Fine, about weather we can say pleasant, good. Antonym disgusting, horrible. Interesting, synonym attractive, okay? Or antonyms we can say boring, uninteresting, dull. Dull, boring, dismal, slow, dim. And by the way, we can use this adjective when we speak about the weather and when we speak about people, for example, personality. Good and interesting, smart, these are antonyms. Cold, frigid, for example, that will be synonym, frigid. And antonym, hot, warm. Then, terrible, synonym, horrible, and antonym, pleasant. Let's continue. Careful, precise, cautious, accurate, and antonym, careless, inattentive. Then, warm, we can say heated, thermal, and antonym, cold, frozen, harsh. Dear students, as you know, on April 22nd, we celebrate Earth Day. On this day,
People from all over the world clean parks, clean seas, rivers, lakes, and they collect all garbage. They collect plastic bags, cans, and they introduce it to recycle service. We should take care of our Mother Earth. Mother Earth gives us everything that we need. Mother Earth is our best friend, is our best provider. It gives us food that is on the table, the clothes that we wear, the sunshine, the water, the fresh, cool air. And we should take good care of our Mother Earth, and we should do our best to protect it, to save it, and to make it a better place to live. Helping our Mother Earth, we will peacefully roam. We all need a place that we all call our home. And the Earth Day is also celebrated on the 5th of June, by the way, dear students. And I would like to congratulate you Tuesday, Fire Tuesday. As you know that before Nowruz holiday, we celebrate four Tuesdays that are named after the elements, water, fire, earth, and wind. And today we are celebrating Fire Tuesday. Happy Fire Tuesday. Happy Çarşamba, my dear students. And we have another task, listening comprehension. You are given this task in your student book, exercise number 4. I'll give you a chance to listen to a song and fill in the gaps with the words. Let's see which words we have. Earth, it has been given 2 times. Place, planet, you, me, peace, harmony, with care, pride, to be, future, great, smile, to strive, smile, light, worthwhile, trees, humans. Well, my dear students, let's listen. Let's listen and check. So, Mother Earth, Mother Earth. It's a great place to be. Mother Earth, Mother Earth, home planet for you and for me. Look after our Earth with care, because it's a planet we all share. Humans, animals, plants, and trees. Let's live together in harmony. Mother Earth, Mother Earth. It's a great place to be. Mother Earth, Mother Earth, home planet for you and for me. In ourselves, we must take pride. For our future, we need to strive. Be kind. It's worthwhile. Light the world up with your smile.
Okay, dear students, don't forget that we should take a good care of our Mother Earth. Because if we take care of our Mother Earth, we will live in peace and serenity and will be able to preserve it for our future generations, for our children, for our grandchildren. Until the next time, I'm telling you bye. See you next time. Happy Fire Çarşamba. Salam əziz şagirdlər. Bizim bugünkü mövzumuz Dünya okeanının hissələri okeanda quru sahələri olacaq. Əziz şagirdlər, siz Xəzər dənizinin kosmosdan görünüşünü görürsünüz. Xəzər dənizdir, yoxsa göldür? Xəzər nə üçün dəniz adlandırılır? Biz hər birimiz Xəzər söyləyəndə Xəzər dənizi deyə söyləyirik. Amma əslində Xəzər göldür. Bəs nəyə görə Xəzərə biz dəniz deyirik? Çünki Xəzər bir vaxtlar dünya okeanının bir hissəsi olub, ona görə də onun suyu okean suyu ilə eynidir. Sadəcə olaraq sonradan coğrafi proseslər nəticəsində o gölə çevrilmişdir. Hal-hazırda okeanla əlaqəsi olmadığına görə Xəzər dünyanın ən böyük gölü hesab olunur. Fəaliyyət tapışılığına diqqət edək. Dənizlər göstərilmişdir. Hansı okeana aiddir? Hansı materikin sahilindədir? Qara dəniz. Qara dəniz baxırıq burada yerləşir. Hansı okeana aiddir? Olacaq Atlantik okeanı. Hansı materikin sahilindədir? Avrasiya materikinin. Barents dənizi. Barents dənizi burada yerləşir. Aid olduğu okean, şimal buzlu okean, Avrasiyanın sahilində yerləşir. Filippin dənizi. Filippin dənizi burada yerləşir. Sakit okeana aiddir. Avrasiyanın sahilində yerləşir. Əziz şagirdlər, hər üç dənizə diqqət etsək, görərik ki, coğrafi mövqelərində fərq var. Fərq nədən ibarətdir? Qara dəniz materikin içərisində yerləşib, Barents dənizi tamamilə kənar hissəsində, Filippin dənizi isə adaların arasında yerləşib. Bu xüsusiyyətlərinə görə dənizləri üç qrupa bölmək olar. Daxili dənizlər, kənar dənizlər və adalar arası dənizlər. Daxili dənizlərə misal olaraq Baltik dənizi, Qara dəniz, Azov dənizi, Egey dənizi, Aralıq dənizi, Adriatik dənizi, İon dənizi, Tirren dənizi, Liquria dənizlərini misal göstərmək olar. Gördüyünüz kimi, əziz şagirdlər, bu dənizlər materikin daxilində yerləşirlər. Kənar dənizlər isə adından da göründüyü kimi materiklərin kənarında yerləşirlər. Bu dənizlərə Şimal Buzlu Okeanda yerləşən Kara dənizi, Laptevlər dənizi, Şərqi Sibir dənizi, Sakit Okeandan isə Oxot dənizi, Sarı dəniz, Şərqi Çin dənizi, Hind Okeanda Ərəbistan dənizi, Andaman dənizi kənar dənizlərə misal göstərmək olar. Adalar arası dənizlər isə adaların arasında yerləşir. Məsələn, Filippin dənizi. Gördüyünüz kimi, Filippin dənizi Marian adaları və Filippin adalarının arasında yerləşir. Və yaxud adalar arası dənizlərə Baffin dənizini misal göstərmək olar. Gördüyünüz kimi, Baffin dənizi Baffin torpağı adası ilə Qrenlandiya adası arasında yerləşir. Körfəzlər dünya okeanının bir hissəsi olub, ondan sərhədsiz ayrılan su sahələridir. Körfəzlər adətən qurunun içərisinə daha çox daxil olurlar. Körfəzlər olan materiklər ən çox Avrasiya və Şimali Amerika materikidir. Səbəb ondan ibarətdir ki, bu materiklərin sahilləri çox girintili, çıxıntılıdır.
Körfəzlərə misal olaraq, Sakit Okeanda Alaska körfəzi, Kaliforniya körfəzi, Şelikov körfəzi, Bakbu körfəzi, Siam körfəzi, Atlantik Okeanda Biskay körfəzi, Botnik körfəzi, Fin körfəzi, Meksika körfəzi, Şimal Buzlu Okeanda Hudson körfəzi, Hind Okeanda Bengal körfəzi və s. misal göstərmək olar. Boğazlar iki su sahəsini birləşdirib, iki qurunu ayıran ensiz su zolağıdır. Dünyanın ən enli boğazı Drake, ən uzun boğazı isə Mozambik boğazıdır. Bering boğazı gördüyünüz kimi materikləri ayırır, okeanları isə birləşdirir. Bering boğazı Şimali Amerika ilə Avrasiya materikini ayırır, Şimal Buzlu və Sakit Okeanı birləşdirir. Drake boğazı Cənubi Amerikanı Antarktidadan ayırır, Atlantik Okeanı ilə Sakit Okeanı birləşdirir. Və ya Babəl-Məndəb boğazı Qırmızı dənizlə Ədən körfəzini birləşdirir, Kerç boğazı Azov dənizi ilə Qara dənizi birləşdirir. Boğazlara başqa misal olaraq, Cəbəl-Ütariq boğazı, Lamanş boğazı, Skagerrak boğazı, Hudson boğazı, Magellan boğazı, Torres boğazı, Bas boğazı və s. misal göstərmək olar. Bərzex isə iki qurunu birləşdirib, iki su sahəsini ayıran ensiz quru zolağıdır. Yəni, boğaz və bərzex bir-birinə əksdirlər. Boğaz ensiz su zolağı idi, hansı ki suyu birləşdirib qurunu ayırırdı, bərzex isə əksinə. Dünyanın ən məşhur bərzəxlərinə misal olaraq, Süveyş bərzəxini misal göstərmək olar. Süveyş bərzəxi Afrika ilə Avrasiya arasında yerləşir. Süveyş kanalı çəkilərək bu bərzəx ləğv olunmuş və iki su sahəsi Aralıq dənizi ilə Qırmızı dəniz birləşdirilmişdir. Məşhur bərzəxlərdən Panama bərzəxini də misal göstərə bilərik. Şimali Amerikan, Cənubi Amerikanı birləşdirən ensiz quru zolağıdır. Oradan da Panama kanalı çəkilmişdir. Nəticədə okeanlar birləşdirilmişdir. Əziz şagirdlər, bilirsiniz ki, coğrafiya dərslərində kontur xəritə üzərində işləmək ən vacib tapşırıqlardan biridir. Mən sizə göstərmək istəyirəm ki, siz kontur xəritə üzərində işləyərkən necə işləməlisiniz? Biz dənizlər, körfəzlər, boğazlardan danışırıqsa, görək, siz kontur xəritə üzərində onu necə qeyd etməlisiniz? Məsələn, baxırıq xəritədə, Bengal körfəzi burada yerləşir. Biz onun adını ora qeyd etməliyik. Və yaxud Ərəbistan dənizi, Drake boğazı. Siz kontur xəritə üzərində işləyərkən diqqət etməlisiniz ki, hər bir obyektin adı həmin obyekt çərçivəsində olsun. Dərsliyinizdə verilən tapışırıqa diqqət edək. 1. Dənizin adı. Baxırıq ki, bir də Aralıq dənizi göstərilib. Aralıq dənizi daxili dənizdir, çünki materiklərin daxili hissələrində yerləşir. İkinci, Bering dənizi göstərilib. Bering dənizi isə kənar dənizdir. Üçüncü dəniz Sarqas dənizidir. Sarqas dənizi də kənar dənizdir. Dördüncü dəniz Oxot dənizidir, kənar dənizdir, gördüyünüz kimi materikin kənarında yerləşib. Beşinci dəniz Yapon dənizidir, Yapon dənizi də kənar dənizdir. Altıncı Baltik dənizi göstərilib, Baltik dənizi daxili dənizdir. Gördüyünüz kimi materikin daxilindədir. 7-ci qırmızı dəniz göstərilib. Qırmızı dəniz də daxili dənizdir. 8-ci Ərəbistan dənizi göstərilib.
Ərəbistan dənizi isə kənar dənizdir. Nə öyrəndiniz tapşırığına diqqət edək. Quru və ya sualtı maneələr vasitəsilə okeandan ayrılan su sahəsinə dəniz deyilir. Adalar vasitəsilə okeandan ayrılan dənizlər kənar. Adaların arasında yerləşən dənizlər isə adalar arası dənizlərdir. Quruya daha çox daxil olan dənizlər isə daxili dənizlərdir. İki böyük qurunu birləşdirən ensiz quru zolağı isə bərzəxdir. Quru sahələrini ayıran və ya su sahələrini birləşdirən ensiz su sahələri boğaz. Daniel Defoe'nun məşhur bir əsəri var idi. Həmin əsərin qəhrəmanı Robinson Crusoe. O, gəmi qəzasından sonra 28 il tənha yaşamışdı. Bundan başqa, Xəzinələr Adası, Qraf Monte Cristo, Kapitan Grantın uşaqları. Ümumiyyətlə, bu əsərlər sizə nəyi xatırladır? Niyə? Robinson Crusoe 28 il tənha yaşamışdı. O, harada yaşamışdı? Yəqin ki, siz də xatırladınız ki, o, adada qalmışdı. Ada nədir və dünyanın ən böyük adaları hansılardır? Gəlin bu tapşırıq üzərində həmin adaları müəyyən edək. Biz fiziki xəritəyə diqqət etsək, görərik ki, adalar hər tərəfdən su ilə əhatə olunmuş quru parçalardır. Böyük adalar Qrenlandiya, sonra həmçinin Yeni Qvineya, Kalimantan, Madagaskar. Bunlar dünyanın ən böyük 4 adasıdır. Siz də xəritəyə diqqət etsəz görərsiniz ki, doğrudan da bu adalar ölçüsünə görə digər adalardan fərqlənir. Qrenlandiya Şimali Amerika materikinə aiddir, Şimal Buzlu Okeanda yerləşir. Yeni Qvineya, Avstraliya və Okeaniyaya aiddir, Sakit Okeanda yerləşir. Okeaniya, Sakit Okeanda olan adalar qrupunun yaratdığı quru sahəsidir. Kalimantan, Avrasiya materikinə aiddir, Sakit Okeanda yerləşir. Madagaskar, Afrika materikinə aiddir, Hind Okeanda yerləşir. Biz bunu nəyə əsasən təyin etdik? Əlbəttə ki, fiziki xəritədə adaların mövqeyini təyin etməklə bildik ki, hansı materikə və hansı okeana aiddir. Bəs, əziz şagirdlər, sual oluna bilər ki, bəs bu adalar necə yaranıblar? Adalar mənşəyinə görə 3 qrupa bölünürlər. Materik mənşəli adalar, vulkan mənşəli adalar, bir də mərcan mənşəli adalar. Materik mənşəli adalar necə yaranır? Materik mənşəli adalar materiklərdən qopan quru parçaları hesabına yaranırlar. Məsələn, xəritəyə diqqət etsək, görərik ki, Madagaskar adası Afrika materikinə aiddir. Əziz şagirdlər, diqqət etsək görərik ki, Madagaskar adasının yeri Afrikanın sahilində rahat şəkildə görünür. Bir zamanlar o bu hissədə yerləşib, sadəcə olaraq coğrafi proseslər nəticəsində ayrılıb adaya çevrilmişdir. Və ya Şri Lanka adası materik mənşəlidir, Böyük Britaniya adası, Tasmaniya adası, materik mənşəli adalar materiklərə yaxın yerləşirlər. Vulkan mənşəli adalar isə vulkan püskürməsi nəticəsində yaranırlar. Həmin adalar vulkan püskürməsi nəticəsində dağ zirvəsi şəklində suyun səthinə çıxırlar, ada əmələ gətirirlər. Misal olaraq, İslandiya adasını misal göstərmək olar. Havay adaları da həmçinin vulkanik mənşəli adalardır. Bərcan mənşəli adalar isə
Sualtı vulkanik adaların üzərində mərcan poliplərinin toplanması nəticəsində yaranır. Gördüyünüz kimi təsvirdə də siz mərcan poliplərini görürsünüz ki, onlar qalaqlanaraq vulkanik dağ zirvəsində adalar əmələ gətirirlər. Mərcan poliplərinin nə olduğunu siz biologiya dərsindən bilirsiniz. Öyrəndiklərinizi tətbiq edin tapşırığında. Öyrəndiyimiz adaların hansı ölkəyə aid olduğunu, Azərbaycandan hansı istiqamətdə yerləşdiyini və mənşəyini müəyyənləşdirməliyik. Madagaskar adası, İslandiya, Böyük Sədrifi, Kalimantan və Yapon adaları. Madagaskar adası yerləşir burada və Madagaskar adlı ölkəyə məxsusdur. Siz də siyasi xəritədə bunu müəyyən edə bilərsiniz. Azərbaycandan hansı istiqamətdə yerləşir? Baxırıq ki, Madagaskar Azərbaycandan cənub-qərb istiqamətindədir. İslandiya adası. İslandiya adası burada yerləşir. İslandiya ölkəsinə məxsusdur. Gördüyünüz kimi, əziz şagirdlər, ölkənin adı yazılıb üzərində. Azərbaycandan hansı istiqamətdədir? Azərbaycandan olacaq şimal-qərb istiqamətində. Böyük Sədrifi Avstraliyanın şimal-şərqində yerləşir. Hansı ölkəyə məxsusdur? Avstraliyaya. Nəzərinizə çatdırım ki, Böyük Sədrifi dünyada ən böyük mərcan mənşəli adadır. Kalimantan adası. Kalimantan adası burada yerləşir. Kalimantan adasında 3 ölkənin ərazisi var. Baxırıq, İndoneziya, Malayziya və Bruney. Bu ölkələrə məxsusdur. Azərbaycandan hansı istiqamətdə yerləşir? Cənub, şərq istiqamətində. Yapon adaları. Yapon adaları burada yerləşir. Baxırıq ki, Yaponiya ölkəsinə məxsusdur. Azərbaycandan şərq istiqamətində yerləşir. Bu adaların mənşəyini müəyyən edək. İslandiya adası söylədik ki, vulkan mənşəli. Yapon adaları vulkan mənşəli. Madagaskar adası materik mənşəli. Böyük Sədrifi mərcan mənşəli. Kalimantan adası isə materik mənşəlidir. Tapşırığa diqqət edək. Adanın adı və mənşəyini müəyyən etməliyik. Birinci, gördüyümüz kimi Qrenlandiya adası göstərilib. Əziz şagirdlər, bu tapşırıqda hansı adalar göstərilmişdir? Mən sizə göstərdim, təklif edirəm ki, mənşəyini siz araşdırma aparıb nəticəyə gələsiniz. Nə öyrəndiniz tapşırığına diqqət edək? Materikin bir hissəsi olmuşdur. Bunlar materik mənşəli adalardır. Sualtı dağ və vulkanların zirvələridir. Bu vulkan mənşəli adalardır. Dəniz canlılar mərcan poliplərinin qalıqlarından yaranmışdır. Bu olacaq mərcan mənşəli adalar. Bir-birinə yaxın yerləşən adalar qrupu arxipelag adlanır. Əziz şagirdlər, özünüzü koronavirusdan qorumaqla siz həmçinin yaxınlarınızı qorumuş olarsınız. Odur ki, şəxsi gigiyena qaydalarına əməl etməyi, maska taxmağı, məsafə saxlamağı unutmayın. Sağ olun, gələn dərsimizdə görüşənə dək. Salam əziz şagirdlər, bugün biz Python proqramlaşdırma dilində chatbot layihəsi haqqında danışacağıq. Gəlin, layihənin nə olduğuna nəzər salaq. Əvvəlcə sual olunur, layihə nədir? Layihə nədir? Müstəqil şəkildə işlənib hazırlanmış məhsuldur. Layihənin nəyi var? Konkret məqsədi var. Nəticənin əldə edilməsinə istiqamətlənib və orada müəyyən bir vaxt məhdudiyyəti mövcuddur. Layihəni yaratmaq üçün hansı mərhələlər yerinə yetirilməlidir? Əsas bir-biri ilə bağlı olan 4 mərhələyə nəzər salaq. Bu mərhələlər hansılardır? Mövzunun təyin edilməsi, bildiyiniz kimi,
layihədə elə bir mövzu seçilməlidir ki, mövzu aktual olsun, reallığı əks etdirən mövzu olsun. Məqsədin təyin edilməsi, yəni layihənin icrasından sonra hansı nəticələr gözləyirik, bizim məqsədimiz nədir, ümumiyyətlə layihəni icra etməkdə bizim məqsədimiz nədir? Layihənin icra prosesi ən əsas prosesdir. Layihənin icra prosesi layihənin məqsədinə xidmət etməlidir, nəticə yönümlü olmalıdır. Layihənin nümayişi son mərhələdir. Burada layihənin qiymətləndirmə prosesi də nəzərdən keçirilə bilər. Bizim bugünkü layihəmizin mövzusu chatbot layihəsidir. Layihəmizin məqsədini bu cür qura bilərik. Ən yaxın dost üçün hədiyə seçməyə kömək edə biləcək chatbot proqramını yazmaq. Ümumiyyətlə, layihənin vəzifələrinə nəzər salsaq, chatbot layihəsində biz nə etməliyik? Dialoq tərtib etməliyik. Blockscheme-in köməyi ilə chatbotun alqoritmini işləyib hazırlamalıyıq. Python proqramlaşdırma dilində proqramı tərtib etməliyik və öz layihəmizi müdafiə etməliyik. Yoldaşların layihəni qiymətləndirməsinə şərait yaratmalıyıq. Necə düşünürsünüz? Proqram insanı əvəz edə bilər? Gördüyünüz kimi qeyd olunub ki, analitiklər hesab edir ki, yaxın zamanlarda operator peşəsi yox olacaq. Yaxın bir neçə il sonra onlayn mağazalarda alış-verişlərin böyük hissəsi qeyd olunub 100% chatbotlarla ünsiyyət sayəsində həyata keçiriləcək. Bəs chatbot nədir? Necə işləyir? İnsana necə kömək edir? Chatbot dialoq vasitəsilə insanın istəklərini müəyyən edən və sonra onları reallaşdırmağa kömək edən xüsusi proqramdır. Chatbot sizin sorğunuza əsasən aşağıdakıları edə bilər. Nə edə bilər? Dəstək verə bilər çətin anlarda, müəyyən suallar nəticəsində internetdən məlumat tapmağa xidmət edə bilər. Kinoya sifariş vermək üçün chatbot layihəsindən istifadə etmək olar. Hər hansı tədbirə getməklə bağlı tövsiyə verə bilər və s. Chatbotun imkanları onun iş alqoritminin proqramçı tərəfindən necə təsvir olunduğundan asılıdır. Chatbot istifadəçinin hansı cümlələrini anlayır? Qabaqcadan hansı cavablar hazırlanıb? Buna nəzər salaq. Deməli, istifadəçidən məlumatı əldə etmək üçün Python-da hansı funksiyalardan istifadə etmək olar? Bəs cavabı ekranda əks etdirmək üçün hansı funksiyanı istifadə etmək lazımdır? Gəlin baxaq. Chatbotun yazılması üçün artıq tanıdığımız iki funksiya vardır. Input və print. Input funksiyası istifadəçinin klaviaturadan daxil edən cümlələrini almaq üçündür. Print funksiyası chatbotun cavabını və ya dəqiqləşdirmək üçün verdiyi sualı çıxarmaq üçündür. Gördüyünüz kimi burada answer dəyişəninə bir qiymət mənimsədilib. Input funksiyasında argument kimi sual olunur. Salam, adın nədir? Biz müəyyən ad daxil edirik və o answer dəyişəninə mənimsədilir. Və ekranda əks olunur. Biz daxil etdiyimiz ad, yəni tutaq ki, biz Nərmin adı daxil etmişiksə, Nərmin, mən sənə kinoya biletlər almağa kömək edəcəm. Proqramın icra hissəsi buradadır. Chatbot Nərmindən hansı filmə baxmağı planlaşdırdığını soruşa bilər. Daha sonra nə soruşa bilər? Seansın vaxtını təklif edə bilər. Zaldakı boş yerləri sadalaya bilər. Daha sonra gördüyünüz kimi burada təklif olunur. Zəhmət olmasa bir neçə suala cavab verir. Chatbot filmin adını seçməyi təklif edir və seansın başlama vaxtını ekranda əks etdirir. Gördüyünüz kimi 3 film var və hər filmin başlama vaxtı qarşısında yazılıb. Thor filmi 10:00-da başlayır, Maleficenta filmi 14:00-da başlayır, Qisasçılar filmi 17:00-da başlayır. Chatbot filmin klaviaturadan daxil edilən adını qəbul edir və ona məlum olan adlarla müqayisə edir. Gördüyünüz kimi ekranda əks olunur. Filmin adını seç və bizə təklif olunur ki, bu 3 filmdən birinin adını seçək. Thor, Maleficenta və ya Qisasçılar. Biz filmin adını daxil edirik. Proqram analiz edir. Bizim daxil etdiyimiz ad Thor filminin adına uyğundurmu? Əgər uyğundursa, bəli hal icra olunur. Ekranda əks olunur 10:00. Yəni 10:00-da başlayacaq. Əks halda bizim daxil etdiyimiz ad Maleficenta adı ilə müqayisə olunur. Əgər bizim daxil etdiyimiz bu ada uyğundursa, 14:00 halı ekranda əks olunacaq. Tamamilə əks halda qisasçılar sözü ilə müqayisə olunur. Əgər biz qisasçılar sözünü daxil etmişiksə,
17:00 ekranda əks olunacaq. Bu üç filmin heç birini daxil etməmişiksə, ekranda əks olunur, cədvəldə belə film yoxdur. Alqoritmin blok skemi bu şəkildə təsvir olunub. Chatbot istifadəçinin nə qədər çox cavabını tanıyırsa, bir o qədər çox budaqlanma olur. Gördüyünüz kimi burada 1, 2, 3 budaqlanmadan istifadə olunub. Həmin blok skemi Python proqramlaşdırma dilində icra edək. Gördüyünüz kimi answer dəyişəninə bir qiymət mənimsədilib. Həmin qiymət klaviaturadan daxil edilməlidir. Nəyin hesabına? Input funksiyasının hesabına. Salam adın nədir? Biz adımızı daxil edirik. Gördüyünüz kimi salam adın nədir? Biz adımızı daxil edirik. Print answer, yəni answer-in qiyməti, yəni adımız. Mən sənə kinoya seansı seçməyə kömək edəcəm. Tutaq ki, biz Nərminə adı daxil etdik. Buna uyğun olaraq, Nərminə, mən sənə kinoya seansı seçməyə kömək edəcəm. Daha sonra bizə təklif olunur, filmin adını seç. Thor, Maleficenta, Qisasçılar. Answer dəyişəninə biz input funksiyasının hesabına klaviaturadan bu üç filmdən birinin adını daxil edirik. Əgər daxil etdiyimiz ad Thor filminin adına uyğundursa, yəni bərabərdirsə, gördüyünüz bu cümlə ekranda əks olunacaq, seans saat 10:00-da. Əks halda əgər daxil etdiyimiz ad Maleficenta sözü ilə eynilik təşkil edəcəksə, seans saat 14:00-da cavabı ekranda əks olunacaq. Əks halda əgər bizim daxil etdiyimiz söz qisasçılar sözü ilə uyğunluq təşkil edəcəksə, seans saat 17:00-da cümləsi ekranda əks olunacaq. Əgər biz 3 filmdən heç birinin adını daxil etmiriksə, tamam başqa film adı daxil ediriksə, ekranda belə bir cümlə əks olunacaq, cədvəldə belə film yoxdur. Proqram kodu icra olunduqda bu cür nəticə verir. Əslində, chatbot istənilən qədər sual verə bilər. Suallar bir-biri ilə əlaqəli deyilsə, hər cavab ayrıca çox səviyyəli budaqlamada yoxlanır. Gördüyünüz kimi chatbotun ilk sualı, istifadəçinin ilk cavabı və chatbotun birinci cavaba reaksiyası burada əks olunub. İkinci sual, istifadəçinin ikinci cavabı, chatbotun ikinci cavaba reaksiyası burada icra olunub. Gördüyünüz kimi birinci cavaba reaksiya ilə ikinci cavaba reaksiyanın blok skemləri eynidir. Birinci cavaba reaksiya üzərində analiz aparaq, əgər suala uyğun biz daxil etdiyimiz cavab müəyyən bir şərt yoxlanılırsa, əgər həmin şərtə uyğundursa, blok skemin bu hissəsi icra olunur. Əks halda daha bir şərt yoxlanılır, daha sonra daha bir şərt yoxlanılır, həmin şərt ödənirsə, bu hissə icra olunur, əks halda bu hissə icra olunur. Eyni ilə chatbotun ikinci cavab reaksiyası da həmçinin. İndi siz ilk chatbotunuzu yazmaq üçün hər şeyi bilirsiniz. Ən yaxın dost üçün hədiyyə seçməyə kömək edən chatbotu yazmaq lazım olacaq. Hansı sualları və məsləhətləri verə biləcəyini düşünün. Proqram kodunu yazmazdan əvvəl ideyanızı blok skem şəklində planlaşdırın. Chatbotun kodunda ən azı budaqlamadan istifadə edin. Bu icra olunmuş proqramda gördüyünüz kimi, analar günündə ana üçün hədiyyə seçməyə kömək edən chatbot nümunəsi verilib. Salam, mən sənə anan üçün hədiyyə seçməyə kömək edəcəm. Adın nədir? Nigar. Nigar, ana nə ilə maraqlanır? Aşbazlıq, mütaliə, əlişi, digər. Əgər biz o cavablardan müəyyən birini seçiriksə, ona uyğun cavablar ekranda əks olunacaq. Chatbotla dialog tərtib etmək üçün mən istinad suallarına cavab verdim. Analiz aparaq. Chatbot səninlə salamlaşacaq? Bəli. Özünü təqdim edəcək? Xeyr. Əgər özünü təqdim edəcəksə, bura bəli qeyd edə bilərik. Sənin və dostunun adını soruşacaq, yalnız istifadəçinin adını soruşacaq. Bəs chatbot sənə adınla müraciət edəcək, dostunun adını çəkəcək, cavab olunur, istifadəçiyə adı ilə müraciət edəcək. Chatbot sənə hansı suallar verəcək? Anan nə ilə maraqlanır? Bu suallara hansı cavab variantları ola bilər? Aşbazlıq, mütaliə, əlişi, digər cavab variantları. Dialog nə ilə başa çatacaq? Chatbot xahiş edəcək ki, istifadəçi anasına onu çox sevdiyini desin. Gəlin blok skemin köməklə alqoritmi planlaşdıraq. Alqoritmin ilkin versiyası bu cürdür. Sualın cavabı daxil edilsin. Ananın hobbisi nədir? Aşbazlıq,
Əgər aşbazlıqdırsa, müəyyən bir cavab ekranda əks olunacaq. Xeyr, aşbazlıq deyilsə. Mütaliyə, əgər mütaliyədirsə, müəyyən bir əmr icra olunacaq. Ekrana müəyyən bir cavab çıxacaq. Xeyr, əl işi, əgər əl işidirsə, ekrana müəyyən bir cavab çıxacaq. Əl işi də deyilsə, tamam əks halda variantı icra olunacaq. Demək ki, budaqlamanın sayının hesablanması rombların sayından asılıdır. Əgər bizdə 3 romb varsa, 3 budaqlamadan söhbət gedə bilər. Demək ki, ən azı 3 budaqlamadan istifadə etməliyik burada. Sizin blok skemdə neçə romb varsa, bir o qədər də budaqlanma vardır. Ümumiyyətlə, Python proqramlaşdırma dilində dəyişənlərin adını yazdığımız verilənlərə müvafiq olaraq adlandırsaq daha yaxşı olar. Məsələn, neyim dəyişəninə ad mənim seçsək, hobi dəyişəninə məşğuliyyət mənim seçsək, age dəyişəninə yaş mənim seçsək və s. Gördüyünüz proqram kodu bayaq söylədiyimiz ananın məşğuliyyətinə uyğun cavabın çıxarılması üçün icra olunan proqram kodu. Gördüyünüz kimi birinci print, salam mən sənə anan üçün hədiyə seçməyə kömək edəcəm. Bu cümlə ekranda əks olunacaq. Daha sonra proqram bizdən adın daxil edilməsini istəyəcək input funksiyasının hesabına. Daha sonra bizim daxil etdiyimiz ad name dəyişəninə mənimsədiləcək və print funksiyasının daxilində o ad ekrana çapa çıxarılacaq. Həmin ada uyğun, məsələn, Nərmin, ananın hobbisi nədir? Mötərizə içində aşbazlıq, mütaliə, əl işi, digər cavablar ekranda əks olunacaq və bir hobbi dəyişəni var. Bu hobbi dəyişəni istifadəçi bir cavabı mənimsədəcək. Əgər həmin cavab aşbazlıqla uyğundursa, salat qabı və ya boş qab. Yeməyi süfrəyə vermək üçün qab-qacaq hədiyə et. Cümləsi ekranda əks olunacaq. Əks halda əgər mütaliyə yazılıbsa, ananda olan kitablara bax və o mövzuya aid kitab hədiyə et. Cümləsi ekranda əks olunacaq. Əks halda əgər əl işi daxil edilibsə, əl işi üçün dəst hədiyə et cümləsi ekranda əks olunacaq. Tamamilə əks halda gözəl çərçivədə ananla birlikdə olan şəklini hədiyə et cümləsi ekranda əks olunacaq. Ən sonuncu print funksiyası isə verilən bu proqram kodundakı şərtlərdən asılı olmayaraq sonda mütləq ki, icra olunacaq. Yəni, sonda mütləq bu cavab ekrana çıxacaq ki, sonra mütləq ananı qucaqla və onu nə qədər çox sevdiyini söylə. Özünüzə və digər istifadəçilərə chatbotla ünsiyyət qurmağa yardım edin. Gördüyünüz kimi, burada aşbazlıq, mütaliə və əl işi sözləri mötərizənin içində yazılıb. Yəni, chatbotun nitqində olan istifadəçidən gözlədiyi mümkün cavabların olduğu ipucuları istifadə edin. Hərflərin qeydiyyatını nəzərə alın. Çalışmaq lazımdır ki, chatbotun sözlərindəki mümkün cavabları mötərizədə yazaq. Mötərizədəki sualdan sonra budaqlanmada yoxladığımız cavab variantlarını yazaq. Laboratoriyada platformada layihə ilə iş qaydası bu cürdür. Tutaq ki, biz ən yaxın dost üçün hədiyə seçməyə kömək edən chatbot yaratmışıq. Məqsədlər və ipucuları sizə proqram yazmağa kömək edəcək. Və biz bu chatbot layihəsini yaratdıq. Onu yadda saxlamaq üçün bu düyməni vururuq, layihəni saxlayın. Daha sonra belə bir pəncərə açılır. Burada layihəyə ad veririk. Məsələn, chatbot ad verilib. Saxlanmanı təsdiqləyirik. Əgər biz öz layihəmizə və ya sinif yoldaşlarımızın layihəsinə nəzər salmaq istəyiriksə, laboratoriya hissəsinə keçid edirik. Buradan sinif yoldaşlarımızın layihəsi mənim sinifim hissəsində olacaq. Öz şəxsi layihələrimiz isə mənim layihələrim hissəsində olacaq. Ehtiyac varsa layihəni bu hissədən redakt edirik. Layihəmizi paylaşmaq üçün isə bu düymədən istifadə edirik. Əziz şagirdlər, müvafiq platforma tapşırıqlarını icra etməyi unutmayın. Sağ olun, hələlik.